Azərbaycanın dahi şairi, böyük mütəfəkkir Məhəmməd Füzulinin divanının əlyazması Dünya Yaddaşı Proqramı reyestrinə daxil edilib. Mütəxəssislər bunu ədəbiyyat tariximiz üçün mühüm hadisə hesab edirlər. UNESCO-nun baş qərargahının yerləşdiyi Parisdə Dünya Yaddaşı Proqramının Beynəlxalq Məşvərət Komitəsinin tövsiyəsi ilə Məhəmməd Füzulinin divanının əlyazmasının surəti Dünya Yaddaşı Proqramı reyestrinə daxil olunub. Bu addım təsdiqləyir ki, Azərbaycanın böyük mütəfəkkirinin irsi ədəbiyyat aləmində müstəsna dəyərə malikdir. Onun yaradıcılığının bəşəriyyət üçün qorunması isə olduqca əhəmiyyətlidir. Ora hər əsər daxil edilmir, o əsər daxil edilir ki, geniş bir bölgədə, yaxın və orta şərq aləmində bu əsər nüfuzu yayılmış bir əsərdir. Əlbəttə ki, bizə çox vacibdir ki, bu əsər doğrudan da UNESCO tərəfindən də qəbul edilsin ki, Məhəmməd Füzuli və onun ədəbi irsi bax, belə bir geniş bir miqyasda yayılmışdır. Görkəmli şairin anadilli divanının Bakı əlyazması da ən mötəbər nüsxə sayılır. 500 ilə yaxın yaşı olan nəşr Milli Elmlər Akademiyasının Məhəmməd Füzuli adına əlyazmalar institutunda saxlanılır. Əlyazma şairin ölümündən 16 il sonra köçürülüb. 1569-cu ildə bu əlyazmanın köçürülməsi prosesində başlamışdır, üzərində qeyd var və 1572-ci ildə əlyazmanın köçürülməsi bitmişdir. Əlyazmanı köçürən katibin adı Mahmud İbni Davud Ulan Yavidir. Çox gözəl nəsərli xətti ilə köçürülmüşdür. Əlyazma çərçivələri qızıl suyu ilə çəkilmişdir. Bu unikal ədəbiyyat nümunəsi ədəbiyyatşünas alim Salman Mümtaz tərəfindən SSR Elmlər Akademiyası Azərbaycan filialına 1936-cı ildə hədiyə edilib. Daha sonra isə Məhəmməd Füzulinin divanı elə şairin adını daşıyan əlyazmalar institutuna verilib və burada saxlanılan ən qədim yazılı abidə hesab olunur. Günel Feyzullayev, Elçin Tağıyev, Ramiz Mirzadə, Xəbərlər.